Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tanınmış jurnalist Vasif Səmədov vəfat edib. APA xəbər verir ki, Azərbaycanın əməkdar jurnalisti Vasif Səmədov bugün dünyasını dəyişib. Vasif Səmədov 22 yanvar 1950-ci ildə Masallı rayonunda anadan olub. ADU-nun jurnalistika fakültəsini bitirdikdən sonra Ukraynada hərbi xidmətdə olub. O, Azərbaycan Pioneri, Azərbaycan Dövlət Radio və Televiziya Verilişləri Komitəsi, Azərbaycan Gəncləri, Kommunist, İzvestiya, Postsizki Fermer, Ogonyok Əvə Literaturnaya Qazetəyə kimi məşhur mətbuat orqanlarında çalışıb. Vasif Səmədov Ogonyok Ə Jurnalının və Literaturnaya Qazetəyənin mərkəzi, Qərbi Asiya ölkələri üzrə xüsusi müxbiri və müxbir bürosunun müdiri olub.